119. Berabersliği halledin. Bu berabersliği intervallar üsulundan hallolunan berabersliklerdendir. X minus 1'in kvadratı vurulsun x plus 2 büyük beraber 0. Sol taraftaki ifadenin evvelce sıfırlarını tapmalıyıq. Yani sıfıra çeviren kıymetler x1 1'dir. 1 x1 olduqda sol taraf 0 olur ve x mənfi 2 olduqda sol taraf 0'a çevrilir. Bu adetleri ədəd oxunda qeyd eləsək ve her iki nöqtəni biz cevab olarak götürəcəyik. Mənfi 2 ve 1'i ədəd oxunda qeyd edirik. Aydındır ki, sağ tərəfdən, yəni 1'dən sağ tərəfdə ifadənin işarəsi müsbətdir. X minus 1'in üzerinde kvadrat olduğuna görə sol tərəfində də işarə müsbət olacaq onun və mənfi 2'dən sol tərəfdə işarə mənfi olacaq. Bizdən soruşulur, x minus 1'in kvadratı vurulsun x plus 2 ifadəsi. X hansı x'lər üçün 0'dan böyük bərabərdir. Böyük bərabərdir, əlbəttə ki, müsbət veya 0 olmaqdır. Ona görə də bizim bərabərsinin həlli mənfi 2'dən sağ tərəfdə olan bütün ədədlərdir. Düzgün cevap mənfi 2 sonsuzluqdur. C bəndidir.